Sumqayıt şəhər 24 nömrəli tam orta məktəbdə zəfər günü ilə bağlı keçirilən tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Şəhid ailələrinin, qazilərin, Abşeron Xızı Regional Təhsil İdarəsi nümayəndələrinin və məktəb kollektivinin iştirak etdiyi tədbirdə məktəblilər tərəfindən vətənpərvərlik ruhunda kompozisiyalar nümayiş olunub. Nümayiş etdirilən kompozisiyalar izləyiciləri həm kövrəldib, həm də qürurlandırıb. Şagirdlərin hər biri sinələrində olan şəhidlərimiz haqqında məlumat verib, onların döyüş yollarından danışıblar. Vətən müharibəsi şəhidi Xudayar Yusifzadənin obrazı şagirdlər tərəfindən canlandırılıb. Bilən vətən sizə mahnı oxuyur. Oxuyur, yaxşı olur. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Vətənpərvərlik ruhu məktəblilərə yüksək səviyyədə aşılanır. Bugün artıq Qarabağla bağlı tamamilə yeni reallıq yaranıb. Müzəffər ordumuzun yaratdığı bu reallıq ondan ibarətdir ki, Azərbaycanın ərazi bütövlüyü təmin olunub. Tarixi Azərbaycan torpaqlarında yeni erməni dövlətinin yaradılması planlarının üstündən həmişəlik xətt çəkilib. Ali Başkomandanımız Ermənistana və onun himayədarlarına sübut etdi ki, Qarabağ Azərbaycandır. Tədbirdə çıxış edən məktəbin direktoru Nəsibə Cabbarova gələn qonaqlara öz minnətdarlığını bildirib. Çıxışlarda qeyd olunub ki, 2020-ci il sentyabrın 27-sindən başlayaraq 44 gün davam edən və işğal olunmuş ərazilərimizin azad olunması ilə nəticələnən vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə Azərbaycan xalqının iftixar və qürur mənbəyinə çevrilib. Rəhimiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.